Tanınmış Aşıq Mübariz Camaloğluna təyyarə hədiyyə edilib. Bunu veriblər mənə. Sən gözün qabağında oldun. Bildim. Mən zamanı sürə bilim. Həqiqətən mən. Bunu aparmaq var. Qayımızın adı nə oldu? Ramazan müəllim. Bax, sağ olun ki, bunu mənə hədiyə edin. Mən bunu indi nətər aparım Azərbaycanda. Bu dəyvan qalarıq, bu kişidən çıxatıb getirərik, Leyban qazanımda. Yox, bu yerindən qalxacaq. Orada. Bu vertolyot, bu Rus samolyot bu dedə. Ama... Bunu mübariz qardaşa hədiyə edin. Çox sağ olun. Krasnayarsk şəhərində. İndi sən gör bunun elinə uğurla, bax. Mübür. Sən qəbil elə. Bunu aparmaqdandısa, gəl bunu metallama verəksin, yesin aynı. Allah haqqı eləsin. Bu qardaş neçə ayı gəldi, hə? Yaxşı olacaq, yaxşı olacaq. Burası ya da dəmirə yaxşı dil verirlər. Bunu metallama eləyək. Dayı dəysən Ramazan dayımın əlində qalmışdı, verdim, az sağ oldu. Həqiqətən verir, daha əziz dostlar. Özür bir, sən burada nə qədər dəyim, pul var. Mənim qardaşım 30 ildir bu şəhərdə yaşayır, Elçin. Elçinin yanında o kişi mənim bir nömrəli fanatımdır. Bunu mənə verdi, amma mən bunu nə sürəsi duyuləm, nə Azərbaycana gətirəsi. Elçin mənə söz verdi ki, bunu qardaşsın. Yaxşı bir qiymətə satıb, pulunla, bankla göndərəcəm sənə. Mənim 15 illik dostumdur. Mən buna inanıram. Nə az, nə çox. Ramazan daimin başına dönüm, öpürəm onu, verir, sağ olsun. Bu, bütün bu gördüyünüz yer Ramazan müəllimindir. Öz də cənub bölgəsindir. Cənub bölgəsində bilirsən ki, mənim sos deyilər, sağ olsun.